Ermənistan İrəvanla Ankara arasında münasibətlərinin normallaşması üçün Moskvaya müraciət edib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova briefing zamanı açıqlama verib. Mariya Zaxarova vurğulayıb ki, dialoqun başlanması regionda ümumi vəziyyətin yaxşılaşmasına, əməkdaşlıq və qarşılıqlı etimad mühitinin yaradılmasına töhfə verəcək. Mən təsdiqləyə bilərəm ki, Ermənistan İrəvanla Ankara arasında münasibətlərin normallaşması üçün Moskvaya müraciət edib. Rusiya Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasında maraqlıdır və dəfələrlə bunu bəyan edib. Rusiya hətta iki ölkənin münasibətlərinin normallaşmasına səy göstərib. Bizim ölkə bundan sonra da yardım etməyə hazırdır. Bu prosesə başlanılması şübhəsiz ki, regionda mehriban qonşuluq və etimad mühitinin formalaşmasına kömək edərdi. İndi bu çox aktualdır. Добрососедство, доверие, что сейчас